Kəskin istilər açıq havada işləyən insanların təhlükəsizliyi məsələsini gündəmə gətirib. Qanunlu havanın temperaturu 41 dərəcəni keçdikdə və onu süni sürətdə tənzimləmək mümkün olmadıqda işlər dayandırılmalıdır. Həmçinin işə götürən ilin isti vaxtlarında açıq havada və isti səhflərdə çalışan işçilərin istirahət üçün otaqlar hazırlamalıdır. İstehsalın fasiləsiz xarakterli olması ilə əlaqədar işi dayandırmaqın qeyri-mümkün olduğu yerlərdə işin dayandırılması, bir-birini əvəz edən növbələr müəyyən olunması ilə həyata keçirilir. Növbələrin bir-birini əvəz etməsi Həmkarlar İttifaqları Təşkilatının razılığı ilə işə götürən tərəfindən müəyyən olunur. İşlərin dayandırılması və fasilələr verilməsi. Habelə, bu fasilələrin sayının və müddətinin müəyyən edilməsi işə götürənlə Həmkarlar İttifaqları Təşkilatının birgə qərarı ilə həyata keçirilir. Qanun əmək məcəlləsinə əsasən tənzimlənir, qeyd olunur ki, temperatur 45 dərəcəni keçdikdə işə götürən sərinləmək üçün xüsusi təchiz olunmuş yer ayırmağa borcludur. Bəzən işə götürənlər tərəfindən işçilərin işlərdə saxlanılması, işin davam etdirilməsi vacib bilinir, istehsalın davam etməsi üçün. Belə olduğu halda, əgər istehsalda işlər davam etməlidirsə, bu zəruri sahələrdir, əmək qanunvericilikdə hansı ki, bunlar qeyd olunubdur. Belə olduqda növbəliliyin yaratmaq vacib şərtdir ki, işçilərin arasında növbəlik prinsipi tez bir zamanda bir-birini əvəz etməklə, yarım saatdan bir, bir saatdan bir bu növbəlik qaydası pozulmalıdır. İşə götürən tərəfindən, əgər işçinin əmək müqaviləsinə xitam verilməsə, ilə onu işləməyə davam etdirirsə, belə olan halda İnzibati Xətalar Məcəlləsinə əsasən 1000 manatdan 2000 manata qədər cərimə nəzərdə tutulmuşdur. İlin soyuq vaxtlarında açıq havada və ya isidilməyən binalarda, habelə isti havalarda işin dayandırılması, müəssisədə çalışanlara fasilələrin verilməsi məcburidir. Qeyd edək ki, bu fasilə iş vaxtına daxil edilir. Fəaliyyətsizlik dövrünə, yəni boş dayanma vaxtının haqqı işçinin tarif maaşının 1/3 hissəsindən az olmayaraq ödənilir. Nilufər Səlim, Emin Tağıyev, Təli Səhər.